bunlar Azərbaycan gündəmini zəbt edən əsas məsələlərdən biri də bu az yaşlıların yeni yetmənin sorulanması ilə bağlı və onların zorla ərə verilməsi ilə bağlı yayılan xəbərlərdir. Bu cür məsələlərə münasibətiniz necə olsun təşkilat olaraq? Təşkilat olaraq mən deyərdim ki, bugün doğrudan da elə bir həddə gəlib çıxıb ki, acınacaqlı bir haldır. Yəni, onu doğrudan da sosial şəbəkələrdə bu cür hərəkətlər olduğu zaman özümü çox pis edirəm və təşkilat olaraq nə kömək edə bilərəm deyənə bir layihəmiz var. Allah yol verərsə bu layihəni bir neçə rayonlarda biz təşkil edəcəyik. Dövlət Dəstəyi Şurası ilə birgə Lerik rayonunda, Astara rayonunda və mən çalışırdım ki, Lənkəran, bir də Masallı rayonu elə şuranın dəstəyi ilə yox, elə belə. Çünki o zonalarda bilirsiniz ki, çox dəhşətli bir hallar, 13-12 bəzən yaşlarda belə qızları ərə vermək verirlər. Bu doğrudan da Azərbaycanda bizim adımıza və xalqımızın adına böyük bir ləkədir. Çünki əgər bu uşaq vaxtından öz uşaqlığını bu insan görmədikdə, doğrudan da o ailədə nə iş görəcək, nə qadın olaraq bu necə yetişəcək, o hələ bilinmir. Çünki uşağın uşaq vaxtında belə bir depressiya, mən deyərdim ki, depressiyaya düşməyi çox yaxşı iş deyil. Və buna görə də mən deyərdim ki, bütün insanlar, bütün təşkilatlar bu haqda düşünməlidir. Bu problemin digər bir tərəfi də var. Demək, hadisəni törədən, məsələn, son elə məsələdə 13 yaşlı Lerik rayonunda özü bir vəsvəli şəxsin adamı... bilirəm. O haqda çox məlumatım var və bu dünən də bunu oxudum ki, güya elə bir şey yoxdur. Yoxlama aparılır. Bu valideynin də birbaşa məsuliyyəti olmalıdır, vicdanı olmalıdır. Əgər bir valideynin ki vicdanı yoxdur, bunu östür-bastır eləyirsə, mən daha söz tapa bilmirəm bu insanlara. Çünki siz də bilirsiniz ki, bugün məmur balaları həddindən artıq vəhşicəsinə və mənim bir çox təkcə Lerik rayonunda yox, bir çox rayonlarda bu hadisələrin baş verdiyi, məmur balaların harınlanması və deyərdim, onun bacısı yoxmu, onun anası mı yoxdur? İnsan birinci dərəcədə öz ailəsinə baxar və bacısına, anasına və qohumlarına, yəni baxmalıdır ki, bəs mənim də bacım bu hala düşə bilər. Bir çox qohumlarımız bu hala düşə bilər. Bunu düşünmürlər. Bilmirəm nə düşünürlər. Pulun olmağı o demək deyil ki, vəhşicəsinə sən bu hərəkət eləyəsən. Bu doğrudan da bütün milləti düşündürməlidir. Və bildirdiniz ki, siz regionlara səfər edərsiniz. Ümumiyyətlə, sizin konkret planlarınız, yəni hansı vasitəyə buna qarşı mübarizə aparırsınız və necə düşünürsünüz? Təsir etmək imkanınız varmı? Təsir mən bu yaxınlarda deyim ki, bir neçə təşkilatla söhbət etmişəm. Yəni, tək əldən bilirsiniz ki, səs çıxmaz. Və təşkilat olaraq bir neçə təşkilatın nümayəndələrinlə bir yerdə biz bu işləri daha görsək, daha güclü işlər görə bilərik. Bugün bu vəziyyəti bəlkə də az da olsa köməkliyimiz dəyə bilər. Təşəkkür edirik. Sağ olun.